Ağzını tikməklə itiraza başlayan sahibkar Yaşad Məmmədov prezident aparatını üstüb. Qazaxdan olan iş adamı deyir ki, ağzını tikdiyi 8 gün ərzində heç bir dövlət qurumundan onunla maraqlanan olmayıb. Yəni mən artıq bezmişəm. O həddə çatdım ki, mən ağzımı tikdim ki, bəlkə prezident mən yetim oğlanın səsini eşidə. Səsimi eşitmədi, ağzımı tikdim ki, bəlkə elə eşidə. Yəni bunun da faydası olmadı. Mən 8 gün ağzı bağlı qaldım, 3 körpə övladım yanımda. Məni bir qapımı bir uçaskov həkim olsun belə açıb döymədi ki, bu Azərbaycanlı övladıdır. 4 il qulluq eləyib, yetim oğlandır, 3 uşağı var, bəlkə bu öləcək orada, iyilənəcək orada. Bir nəfər mənə nə uçaskov maraqlanıb, nə həkim maraqlanıb. Yaşad Məmmədov Avesta şirkətinə 355 min manat ödəyərək 2 mənzil alıb. Nəsim İbrahim Məhkəməsinin qərarı ilə şirkətlə sahibkar arasında alqı-satqı müqaviləsi ləğv olunub. Ödədiyi pulu ala bilməyən Elşad Məmmədov mayın 27-sində qohumları ilə birlikdə prezident administrasiyasına yollanıb. Mənə ölüm hədələrini dedim, məhkəmələrin sifarişli qərarlar çıxartmağını dedim. Xuraman Məhərrəmli mənim qanunu sənədlərimi görüb, bu 1 kilogram alma alveri deyil deyən Xuraman xanım, apellyasiyanın hakimi, sonradan tapşırıq vasitəsilə mənim sənədlərimin ləğv eləməyindən dedim. General Kamran Əliyevin qəbulunda olmağından dedim. Hansı ki məni haqlı sayıb, korrupsiyaya qarşı bir nömrəli adam. Lakin Hacı İbrahim və onun bu əməllərinə bir məhəl qoya bilmədiklərini dedim. Və bundan bezib ağzımı tikdiyimi dedim. 800 gün açsuz qaldığımı dedim, 3 körpə övladımın yanında. Mənlə heç kimin maraqlanmadığını dedim. Administrasiyada şikayətçiyə bildiriblər ki, onların şikayətinə hüquq mühafizə orqanları ilə iş şöbəsinin müdürü Fuad Ələsgərov baxacaq. Yaşad Məmmədov 2 il yarım bundan əvvəl İbrahim İbrahimovun sahibi olduğu Avesta konserninə məxsus Həsən 6 İmtika tikinti şirkətinə 355 min manat ödəyərək 2 mənzil alıb. Amma bir müddət sonra məhkəmədə onun iştirakı olmadan ev alqı-satqısı müqaviləsi ləğv olunub. Ötən il Avesta konserninin prezidenti İbrahim İbrahimovun şikayəti əsasında Nərimanov rayon prokurorluğunda Elşad Məmmədov barəsində cinayət işi başlanıb. Bundan sonra işə Nəsim rayon məhkəməsi baxıb və İbrahim İbrahimovun iddiası təmin olunub. Bununla da Elşad Məmmədovla şirkət arasında bağlanmış mülk alqı-satqısı müqaviləsi ləğv edilib. Ancaq məhkəmə mənzilə görə ödənilmiş 355 min manatın Elşad Məmmədova qaytarılacağı öhdəliyini heç kimin üzərinə qoymayıb. Mənim halal evlərimi sən saxta məhkəmələr yolu ilə əlimdən alıb, özümü öz qoçuların hədə-qorxu gəlib, ölümlə hədələyiblər.